Azərbaycanda elektron məhkəmə sisteminin tətbiqi müsbət nəticələr verir. Artıq iddiaçı tərəf məhkəməyə gəlməsə belə, onun elektron müraciətinə ən qısa müddətdə baxılır. Artıq elektron məhkəmə informasiya sisteminin tətbiqinə başlanılıb. Sabunçu rayon məhkəməsi, 2 saylı Bakı İnzibati İqtisadi Məhkəməsi və Sabunçu rayon İcra Probasiya Şöbəsi bu sistemə tam uyğunlaşdırılıb. Bununla vətəndaşlar, hüquqi şəxslər məhkəmələrdə yaradılan şəxsi kabinet vasitəsilə elektron müraciət etmə imkanı əldə ediblər. Tətbiq məhkəmələrdə şəffaflığın, insan hüquq və azadlıqlarının səmərəli müdafiəsinin təmin edilməsi məqsədi daşıyır. Artıq elektron məhkəmə sistemi həm klasik yolla, yəni kağız üzərində vətəndaşlar təqdim eləyə bilərlər öz sənədlərini, eyni zamanda məhkəmələrdə elektron şəxsi proses iştirakçının şəxsi kabineti yaradılıb. Vətəndaşlar və daha çox təcrübə onu göstərir ki, burada hüquqi şəxslər elektron qaydada məhkəmələrə müraciət edirlər. Bildiyiniz kimi, məhkəmələr bugün əmir icraatı adlanan bir icraat növündə işlərin sayı xeyli artmaqdadır və məhkəmədə mülki işlərin böyük əksəriyyəti bu işlərdən ibarətdir. Və bu işlər çərçivəsində əsasən hüquqi şəxslər müraciət edir. Bu iri həcmli kredit təşkilatlarıdır, mobil operatorlardır, banklardır. Bu yolla hüquqi şəxslərin məhkəməyə müraciəti və işlərin yönləndirilməsi tamamilə elektronlaşdırılıb. Proses məhkəmə sistemində işin düzgün bölüşdürülməsinə, mülki işlərə baxan hakimlərin iş yükünün xeyli azalmasına gətirib çıxarıb. Ən son yenilik ondan ibarətdir ki, iddiaçı tərəf məhkəməyə gəlməsə belə onun elektron müraciətinə ən qısa müddətdə baxılır. İddiaçı tərəf məhkəmə əmrini haqqında ərizə ilə elektron qaydada müraciət edir. Həmin iddia ərizəsi məhkəməyə daxil olan kimi 3 gün müddətində hakim müvafiq qərar qəbul edir və bu əmrin icrası üçün göndərir icraçılara müvafiq əmr göndərir. Demək, artıq iddiaçının özü də heç məhkəməyə gəlmədən onun iddia ərizəsinə məhkəmədə baxıla bilər 3 gün müddətində. Cahidin özü də gəlmədən də bu işə artıq müvafiq qaydada baxılır və icraya yönəlir. Əgər kimsə, yəni daha doğrusu cavabdeh tərəf bundan narazı qalarsa, əmrin sürətini alandan sonra məhkəmə müraciət edilir və bu dəfə artıq ümumi iddia qaydasında baxılır. Elektron məhkəmə informasiya sisteminin yaradılması Prezident İlham Əliyevin 2014-cü il fevralın 13-də imzaladığı sənəcam əsasında reallaşıb. Əvvəllər pilot layihə kimi tətbiq edilən sistem sayəsində artıq məhkəmə ilə icra orqanları arasında tamamilə kağızsız mübadilə təmin olunub. 2017-ci ilin sentyabrından bu günədək elektron əmr icraatı vasitəsilə təkcə Sabunçu rayon məhkəməsinə elektron qaydada müxtəlif banklar, kredit təşkilatları, mobil operatorlar və digər şəxslərdən elektron kabinet vasitəsilə 4000-ə yaxın e-iddia ərizəsi daxil olub. Xəyali Əziz, Rauf Hüseynov, CBC.